Salam əziz tələbələr, hər vaxtınız xeyir olsun. Mən Əli müəllim. Bugün yenidən sizlərin qarşısındayım və bugün sizlərə informatikadan bugün keçirdiyimiz onlayn sınağın izahını verəcəm. Bugün səhər sizə mən Telegram qrupumuzda bu sınağı göndərmişdim və sizlər çox sağ olun ki, işlədiniz. Yaxşı nəticələri var və indi isə sizlərdə alınmayan suallar hansılardırsa, onlayn izahını mən sizə verəcəm. Gəlin, vaxt itirməyək, başlayaq sualların izahına. Deməli, baxıram ki, belə bir sualdır. Deyir ki, alqoritmi xassələri, təhsil üsulları və növləri verib uyğunluqları müəyyənləşdirin. İndi yaxşı. Baxırıq ki, birinci xassələr yazılıb, ikinci təhsil üsulları və üçüncü növləri. Biz bilirik ki, alqoritmin 4 xassəsi var. Hansılardır? Müəyyənlik xassəsi, kütləvilik xassəsi, ardıcıllıq və sonluluq, yəni nəticəvilik xassəsi. İndi baxıram, burada bunlardan hansı var? Bir dənə var sonluluq. Deməli, nə olmalıdır? Xassəyə uyğun olmalıdır D. Yəni, 1-ə D uyğun gəlməlidir. Bunu bildik. İkinci təsvir üsulları. Biz bilirik ki, alqoritmlərin nəqli, yəni söz təsviri var. Bundan başqa blok sxem, proqram, alqoritmik dil, pseudo kod, təsvir üsulları var, düzdür. İndi bunlar içərisində baxıram ki, ikiyə uyğundur nəqli və proqram. Çünki bunlar ikisi də təsvir üsullardır. Yəni, 1-ə, 2-yə, B ilə, Y uyğundur. Bunu da bildik. Və üçüncü növləri, biz bilirik ki, alqoritmin 3 növü var. Xətti alqoritm, budaqlı alqoritm və dövrü alqoritm. Yəni, 3-ə hansı olmalıdır? Dövrü, yəni A, 1-də 2. Budaqılınan, yəni C. Yəni 1D, 2BY, 3AC. Belə cavab bir dənə C bəndində olduğundan sualın cavabı C bəndi olacaqdır. Bu sualı bildiksə, gəlirəm sual 2-yə. MS Office haqqında deyilənlərdən biri səhvdir. Belə bir sualdır. Biz bilirik ki, Office paketinin daxilində biz insanlar üçün yararlı mətn proqramı, cədvəl proqramı, təqdimat proqramı, baza proqramı və s. və ilaxır. Bu proqramlar var. Bunlar isə MS Word, Excel, PowerPoint, Access, SharePoint və s. və ilaxır. Yəni, proqramları var. Bilirik ki, bu proqramlar təbii ki, inteqral tətbiqi proqramlardır. Yəni, bu inteqral paketdir, Office paketi içərisində lazımlı proqramlar var. A düzdür. Deyir, səhv tap. B bəndi. Excel, Access, PowerPoint proqramları özündə birləşdirir. Düzdür. Tək bunlar yox, amma bunlar da birləşdirir. C bəndi. Konkret məsələn həllini önər. Düzdür. Məsələn, Word proqramı konkret yazı yazmaq üçündür. PowerPoint proqramı konkret təqdimat hazırlamaq üçündür. Excel proqramı konkret cədvə üzərində iş üçündür. Bu düzdür. Baxsaq D bəndinə, hard diskdə saxlanılır. Bu HDD hard disk driver deməkdir. Deməli, nədir bu? Kompüterin xarici yaddaşıdır. Hard disk driver. Bəli, orada saxlanılır. Ümumiyyətcə, kompüterin bütün fayl sistemi saxlanılır. Harada? Hard diskdə. Və Y bəndinə yazıb ki, Windows əməliyyat sisteminin standart proqramıdır. Səhvdir. Deməli, nə oldu? Office paketi standart proqram deyil. Deyəsiz ki, müəllim, axı standartdır. Biz kompüter alanda üstündə gəlir. Yox, üstündə gəlmir. Onu kompüterə aldığınız mağaza yazır. Amma kompüterin üstündə zavoddan gəlirsə olar standart proqramdır. Amma zavoddan gəlmir Office paketi. Onu biz insanlar özümüz yazırıq kompüterin daxilinə. Onu sənin aldığın mağaza yazır kompüterin daxilinə. Onu zavod yazmır. Ona görə də Office paketi standart proqram paket deyil. Y bəndi sualın cavabı olacaq. Y bəndi səhvdir. Gəldim üçüncü suala. Failin yolu verilmişdir. Failin genişlənməsi necədir? Biz əvvəlcə bilməliyik ki, burada elementlər hansı mənana gəlir. Baxırıq ki, burada JPG, yəni JPEG, bu failin genişlənməsi, yəni uzansın bildirir. Gülnar failin adını bildirir. Picture failin olduğu qovluğu bildirir. User picture qovluğunun olduğu qovluğu bildirir. C isə diski bildirir. Deməli, nə oldu? Bizə sual versəydi ki, diskin adı nədir? Deyərdim, C diskidir. Deyərdi, C diskinin daxilində hansı qovluq var? Deyərdim, user qovluğu var. Mənə sual versəydi ki, user qovluğunun daxilində hansı qovluq var? Deyərdim, picture qovluğu var. Desəydi ki, failin adı nədir? Deyərdim, günlardır. Desəydi, genişlənməsi nədir? Uzantısı nədir? Tipi nədir? Deyərdim, JPEG-dir. Yəni, şəkil fəalidir. İndi sualdır ki, genişlənməsi hansıdır? Təbii ki, sualın cavabı B bəndi olacaq.
Mənə sual verə bilərdi ki, failin tam yolu necədir? Deyərdim ki, elə bax, bu özü bütöv failin tam yoludur. Yəni, mənə deyirdi ki, failin tam yolu nədir? Sualın cavabı D bəndə olardı. Amma mənə deyir ki, failin genişlənməsi nədir? Sualın cavabı B bəndə olur. Mənə deyirdi ki, failin adı nədir? Deyərdim, cavab A bəndidir, Gülnardır. Mənə deyə bilərdi ki, fail hansı qovluğun daxilindədir? Deyərdim, cavab Y bəndidir. Gülnar JPEG faili Picture qovluğunun daxilindədir. Bu da ola bilərdi. Gördünüz, bir sual üzərində bir neçə dənə sualı mən sizə izah elədim. Keçid edirəm sual 4-ə. Deyir ki, Windows 10 əməliyyat sistemində hansı görünüş ölçüləri mövcuddur? Biz bilirik ki, var görünüş forması, var görünüş ölçüsü, var görünüş rejimi. Təzədən deyirəm, görünüş ölçüsü ayrı şeydir, görünüş forması ayrı şeydir, görünüş rejimi ayrı şeydir. Baxırıq ki, görünüş ölçüsü deyəndə bu artıq ikonların, yəni obyektlərin ölçüsü anlamına gəlir. Təbii ki, hansılardır? Small icons kiçik ölçüdə, medium icons orta ölçüdə, large icons böyük ölçüdə və extra large icons daha böyük ölçüdə. Görünüş ölçüləridir deyə sualın cavabı 1, 4, 5, 8 D bəndə olur. Amma mənə desəydi ki, görünüş rejimləri hansılardır? Deyərdim list, details, tiles, content. Mənim YouTube-da Windows 10 dərs sağ 2-ci hissə videom var. O izaha baxanda da siz bu hissələri orada görə bilərsiniz. Mən bunların hamısını orada bircə-bircə izah eləmişəm ki, hansı nə formada necə olur. Əgər o videoya baxmamışsa, adını təzədən yenə deyirəm, Windows 10 dərs sağ 2-ci hissə. Təqribən 45 dəqiqəlik videodur. O videonu izləsəz, bunlar sizə tam aydın olacaq. Deməli, nə oldu? Görünüş ölçüləri 1, 4, 5, 8-dir. Görünüş rejimləri desəkdir, 2, 3, 6, 7 olardı cavab. Yəni, A bəndi olardı. Amma görünüş forması desəkdir, Y bəndi hamısı olardı. Deməli, görünüş forması deyəndə hamısını götürürük. Ölçü deyəndə bu yazdıqlarımı götürürük. Görünüş rejimi deyəndə isə list, details, tiles, content. Yaxşı, bu hissəni bildiksə, gəldim sual 5-ə. Deyir ki, mətnində sözünün altından qırmızı dalğalı xətt çəkilmişdirsə, bu mətnində nə var? Demək, bu mətnində səhv var və səhvlər iki formalıdır. Var orfoqrafik səhv, var qrammatik səhv. İndi yaxşı, qırmızı dalğalı xətt deyəndə bu artıq adlanır, deməli, orfoqrafik səhv. B bəndi. Bir də var, bir də var. Yaşıl dalğalı xət, bu isə adlanır qrammatik səhv. Deməli, nə oldu? Word-də iki cür səhv anlayışı var. Orfoqrafik səhv deyəndə sözün altından qırmızı xət çəkilir. Qrammatik səhv deyəndə sözün altından yaşıl dalğalı xət çəkilir. Düz xət yox ha, ancaq dalğalı xət. Bunu da yaddan çıxarmayın. Bunlar Word proqramında səhvləri göstərmək üçün bir vasitədir və eyni qayda dediyim kimi səhvlər də iki formalıdır, orfoqrafik və qrammatik səhv. Bu hissəni bildiksə, gəlirəm sual 6-ya. Excel ilə bağlı bir sualdır. Belə suallar qəbula hər dəfə düşür. Bizə deyir ki, tapın görək burada sualın cavabı nə olmalıdır. Bir dənə bizim şəkli verib və deyir sualın cavabını tapın. A1 xanasında yazılıb 2, bunu hamı görür məncə. Və burada belə bir pəncərə var. Burada rows, columns. Bax, columns seçilib və gross seçilib. Buraya yazıb 6, buraya yazıb 500. Sualı deyir ki, A4 xanasının yerində nə yazılar? Yaddan çıxarmayın ki, rows sətir deməkdir, columns sütun deməkdir. Təzələndirəm, row sətirdir, column sütundur. Bu deyəkəsi bizdə column, bax, qarşısında qara nöqtə var, deməli, column aktivdirsə, artıq sütun üzrə baxacaq, sətrə yox, sütuna baxacaq və gross, baxın, qabanı şərbə, gross aktivdir. Bu nədir bəs? Bu həndə silsilədir. Birinci bu var, liniya. Bu ədəd silsilədir. Amma ikinci gross həndə silsilədir. Yəni ki, bu ikini həndə silsilə kimi artır. Step value, yəni addım sayı 6 dəfə artsın, ta 500-ə qədər artsın. Düzdür, bizə bunu demək istəyir ki, bu artımın addım sayıdır, bu isə deməli son qiymətdir. Yəni son sərhəddir, belə deyək. İndi həndə silsilədir deyə mən bu ikini hər dəfə 6 dəfə artıracam.
Birinci olsa dilini ya. Mən buna 6 vay da artırardım. Çünki ədəd silsilə olardı. Amma cross deyə bu artmalıdır həm də silsilə kimi. 2-ni 6 dəfə artırıram. 2-ni vuram 6-ya. Olur 12. 12-ni yenə vuram 6-ya. Olur 72. Və 72-ni yenə vuram 6-ya. Olur 432. İndi mən 432-ni 6-ya vursaydım, artıq 500-ü aşırdı. Olsun da bu hissəyə qiymət yazmayacağım, elə burada deyənəcək. Mənə deyir, nəyi tap? A4 xanasının qiymətini tap. A4 xanası. Elə bu qiymətdə 432-dir. Deməli, nə oldu? Sualın cavabı oldu. C bəndi 432. Deməli, nə dedi? Dedi ki, həndəl silsilə olanda burada yazılan qədər, daha doğrusu dəfə artır. Ədəd silsilə olsaydı, bu qədər artardı. Amma həndəl silsilə olduğundan bu dəfə artacaq. Bunu yaddan çıxarmayın. Yaxşı. Gəldim sual. Bu suala. Bu da PowerPoint ilə bağlı bir sualdır. Və çox-çox maraqlı suallardan biridir. Ümumiyyətlə PowerPoint-də bir sıra görünüş rejimləri var. Onlardan birincisi, baxın, budur. Burada göstərən normal rejim. Bu normal rejimdir. Bir dənə böyük ölçüdə slayd olur. Ətrafında kiçik ölçüdə slaydlar verilir. Düzdür. İkincisi, bu verilən. Bu isə slayd sorter rejimidir. Deməli, nə oldu? Həmən rejim slayd sorter rejimidir. Slaydlar orta ölçüdə olur. Yəni, bunu yaddan çıxarmayın. Bax, bu qayda burada görsənən kimi slaydlar orta ölçüdə olur. Üçüncüsü, baxın bu. Bu reading view, yəni oxu rejimidir. Bütün tabları oradan yığışdırır və bu artıq oxu rejiminə çevrilir. Yəni D bəndi və bu isə ən sonuncusu, deməli, buna deyirlər nümayiş rejimi. Deməli, nə oldu? Bu da adlanır nümayiş rejimi. Deməli, sualın cavabı nə olur indi? Bizə deyir ki, baxın, burada verilən, baxın bu. Bu hansı rejimdir? Təbii ki, olmalıdır reading view, yəni oxu rejimi. Düzdür. Bunun Word-də qarşılığı full screen reading belə deyək rejimidir. Təzələndirəm. Bunun Word-dəki qarşılığı full screen reading rejimidir. İndi sizə sual verilə bilər ki, hansı rejimdə təqdimatı çap eləmək olmaz? O sualın cavabı baxın budur. Təqdimat rejimində slaydı çap eləmək olmaz. Yəni, bunu yaddan çıxarmayın ki, bu rejimdə biz slaydı çap eləyə bilməliyik. Çünki həmən rejimdə biz Ctrl-P düymələrini bassaq, onda pen, yəni qələm aktivləşir. Bu sual bir dəfə qəbula düşüb. Yaddan çıxarmayın. Təzədən deyirəm. Yeganə slide show rejimidir ki, həmən rejimdə, təqdimat rejimində, yəni nümayiş rejimində Ctrl-P düymələrini sıxanda print pəncərəsi açılmır. Pen, yəni qələm aktivləşir. Bunu da yaddan çıxarmayın. Gəldik sual 8-ə. Belə bir sualdır. Deyir ki, baza sualdır. Bu şərti ödəyən neçə yazı, yəni sətir var. Buradakı yazı sətir deməkdir. Bunu yaddan çıxarmayın. Yazıb ki, ümumi say 150-dən böyük. Baxıram, ümumi say 150-dən böyük hansılardır? Bu 210 olandır. Yəni 2 olandır. 200 olandır. Yəni 3 olandır. Və 5 olandı. Deməli, nə oldu? 150-dən böyük 2-dir, 3-dür və 5-dir. Yazıram buradan 2, 3 və 5. Ortada end var. End-i yazdım. Və ikinci şərt var. Qalıq 50-dən böyük bərabər olsun. Baxıram qalıq sütununa. 50-dən böyük bərabərlər hansılardır? Baxın, bu 80 olandı. Yəni 1-dir. 51 olandı. Yəni 2-dir. 51 olandı. Yəni 4-dür və 50 olandı, yəni 5-dir. Düzdür. Baxdıq ki, ödəyənlər 1-dir, 2-dir, 4-dür, 5-dir. Çünki 50 özdə bərabərdir, 50-ni özdən də götürürəm. Oldu 1, 2, 4 və 5. İndi ortada end var. Biz demişdik ki, end götürür ortaqları. Təzədən deyirəm, end ortaqları götürür. Yəni, hər ikisində olan sətirləri, kartejləri, yəni yazıları götürür. İndi hər ikisində ortaq hansıdır? Baxıram, hər ikisində 2 var. Hər ikisində 5 var. Çünki burada olan 3 burada yoxdur. Burada olan 1, 4 burada yoxdur. Amma 2 ilə 5 ortaqdır.
Deməli cavab olmalıdır 2 ilə 5. Amma siz sualda deyir ki, bunu şərti ödə. Yəni neçə dənə sətri var? Baxıram ikinci sətir şərtimizi ödədi və 5-ci sətir şərtimizi ödədi. Cəmi neçə dənə sətir şərti ödəyir? 1 və 2. Deməli oldu sualın cavabı oldu C bəndi. Bu 2 deyil ha. Bunların sayıdır. Bunu yaddan çıxarmayın. Sətirlərin sayı 2 dənə oldu deyə cavabımızı 2 götürdük. Gəldik sual 9-a. Belə bir sualdır. IP ünvanla bağlı sualdır. Bizə deyir ki, ABCD verilib. ABCD-ləri elə arzıl düzün ki, bunlardan doğru IP ünvan alansın. IP ünvanla bağlı bizim bir sıra qaydalarımız var. O qaydaları mən sizə buradan deyəcəm. IP ünvanlar yazılanda deməli, IP ünvanlar 4 hissədən və aralarındakı 3 nöqtədən ibarət olur həmişə. Deməli, nə oldu? IP ünvanlar 4 dənə hissədən ibarətdir və onlar bir-birdən ayıran 3 nöqtədən ibarətdir. Hər hissənin uzunluğu minimal 0-dır, maksimal 255. Təzədən deyirəm, IP ünvanlarda hər bir hissənin uzunluğu minimal 0-dır, maksimal 255. IP ünvanların içərisində qiyməti 256 ola bilməz. Yəni, ən maksimalı 255-dir. Bunu da yaddan çıxarmayın. Buradan mən bunları yazım əvvəlcə. Sizə göstərmək üçün. Və IP ünvanla bağlı bir əndikadə deyə bilərəm ki, IP ünvanlar statik və dinamik olmaqla 2 yerə bölünür və IP ünvanların tutduğu həcim 4 bytdır. Yəni, 32 bitdir. Bunu yaddan çıxarmayın. IP ünvanların tutduğu həcim 4 bytdır, yəni 32 bitdi və IP ünvanlarda eyni qaydada 2 yerə bölünür. Statik və dinamik IP ünvanlar və eyni qaydada onda deyim ki, hər bir hissənin uzunluğu 0-dan 255-ə qədər ola bilər. İndi yaxşı, bunu bildiksə, gəlin görək bizdə A bəndi doğru ola bilərmi? Yazıb ABC-dir. A məndə 23-dür. Baxın, buradan yazıram. A məndə, biraz da bunu böyüdək. Buradan biraz ölçüsünü böyük qoyaq bunların. Baxıram, A məndə 23-dür. 23-ü yazdım. B gəlib. B məndə 5.22-dir. Yazdım 5.22. C gəlib. C məndə 0.72-dir. Yazdım. Və D gəlib. D məndə 6.183-dür. Baxın, belə IP ünvan ola bilərmi? Ola bilməz. Çünki dedik, yaxı, ən böyük 255 olmalıdır. Burada artıq 726 alındı. Deməli, A bəndi səhvdir. A bəndi sildim. Keçirəm B bəndinə. B bəndinə baxıram. A, B, D, S. A məndə 23-dür. 23-ü yazdım. B məndə 5.22-dir. 5.22-ni yazdım. D məndə 6.183-dür. Yazdım bunu və C məndə 0.72-dir. C-ni yazdım. Gördünüz, doğru IP ünvan alındı. Çünki 235 ilə 0-ın arasındadır. Bax, hamısı 0 ilə 255 arasındadır. B bəndi doğrudur. B bəndi cavabımızdır. Gəlin C bəndini səhv çıxardaq. Bəqə C bəndi, o da düzdür. Bəqə C o səhvdir. Görə C bəndi düzdür, yoxsa yox. Yazıb D, A, B, S. D məndə 6.183-dür. A məndə 23-dür. B məndə 5.22-dir, C məndə 0.72-dir. Baxın, burada artıq bir dənə belə böyük ədəd oldu. Bu ola bilməz. C bəndi bu üçün səhvdir. D bəndinə baxsaq, A, C, D, B. A 23-dür, C 0.72-dir, D 6.183-dür və B isə 5.22-dir. Görürsünüz, yenə də 255-i açdılar. Və sonuncu, gəlin, burada 2 dənə C bəndi var. Problem deyil, cavabımız da B bəndidir. Gəlin, bunu da səhv çıxardaq. Yəni, bu Y bəndi olmalıdır normalda. A, D, B isə A məndə 23-dür. D məndə 6.183-dür. B məndə 5.22-dir. C isə 0.72-dir. Gördünüz, yenə də 255-i açdı. Deməli, bu da səhv IP ünvanı oldu. Sualın cavabı, deməli, bizdə elə bayaq dediyimiz B bəndi olmalıdır. Bu hissəni bildiksə, gəlirəm son sualımıza. Sual nömrə 10. Qrafikə ilə bağlı bir məsələ həllidir, məslədir. Belə suallar qəbula hər dəfə düşdüyündən diqqətdən qulaq asın bu hissəyə.
Bu məsələləri həll etmək üçün bizim bir düsturumuz var. O düsturuna bu məsələni çox rahat həll edə bilərik. Düsturu buraya yazıram. Belə bir düsturdur. Nöqtə vurulsun, nöqtə vurulsun, bit sayı bölünsün 8 bərabərdir həcm, həcm vahidi olmalıdır baytla. Deməli nə oldu? Bizim belə bir düsturumuzdur. Diqqətlə qulaq asın. Nöqtə vur, nöqtə vuraq, bit sayı bölək 8 bərabərdir həcm baytla. Həmişə ödəyən düsturlardan biridir. İndi baxıram ki, məndə nöqtələr verilib. 512 vuraq 1024. Bit sayı bir dənə bit sayını bilsəm, vurub 8-ə bölərəm, həcmi taparam. Düzdür. Amma bit sayını bilmirəm. O dəqiqə baxıram burada yazan S, M, Y, K hərflərinə. Buradakı S, M, Y, K. Bu zəncirlərin baş adlarının baş hərfləridir. S siyandır. Yəni mavi rəng deməkdir. M magenta, yəni al qırmızı rəngi deməkdir. Y yellow, K isə black sözünün baş hərfidir. Yəni qara, black. Deməli nə oldu? S siyan, M magenta, Y yellow, K black. Kim əgər bunu öyrənmək istəyirsə, 400 qızıl qayda material var məndə informatikadan. İnternetdə var, kursumuzun saytında var. Magistro.com saytına girərək onu oradan yükləyə bilərsiniz. Bu adların hamısının mənaları orada var. Onları da oradan öyrənə bilərsiniz. Deməli, nə oldu? 4 dənə rəngdir. Siyan, magenta, yellow, black. 4 dənə rəng olduğundan, 4 dənə rəng hərəsi 1 baytdan götürüləndə 4 bayt deməkdir. Deməli, nə oldu? Sumuk rəng sistemində hər bir rəng üçün 4 bayt yer ayrılır. Bunu yaddan çıxarmayın. 4 dənə rəng olduğundan bu oldu 4 bayt. Düzdür. 4 baytımızda bizim neçə bitdi? 4 vurulmalıdır 8-ə. Yəni olmalıdır 32 bit. Deməli nə oldu? Sumuk rəng sistemində hər rəng üçün 32 bit yer ayrılır. Təzələndirəm, hər rəng üçün 32 bit yer ayrılır. Yəni bit sayı oldu 32. Sumuk deyir deyə bit sayı yerinə 32-ni yazacağam artıq. Yəni 512 vuraq 1024 buradan yazıram. 512 vuraq 1024 vuraq 32 bit bölək 8. Bərabərdir həcm baytla. İndi baxıram. Mənim bu sualımda. Artıq məsələni buradan silirəm. Çünki artıq məsələ mənə lazım deyil. Baxıram ki, indi 512 özü 2 üstü 9-dur. 1024 özü 2 üstü 10 deməkdir. 32 özü 2 üstü 5 deməkdir. Böl 8-də var, 8-dəki 2 üstü 3 deməkdir. Nə olur indi? 2 üstü 9, vuraq 2 üstü 10, vuraq 2 üstü 5 alınır. 2 üstü 24 bölünsün 2 üstü 3. Alınır 2 üstü 21 nə? Bayt. Amma məndə baxıram, cavabları megabaytlandı. Onda 2 üstü 21 baytı mən çevirəcəm megabayta. Biz bilirik ki, baytdan gidəndə megabayta 2 addım var. Yəni bölünməlidir nəyə? Bölünməlidir. Deməli, 2 üstü 20-yə. Düzdür. Onda 2 üstü 21 baytı da böləndə 2 üstü 20-yə. Böləndə qüvvətlər çıxılır. 21-dən çıxıram 20-ni qalır 2 üstü 1. Yəni elə 2. Cavab oldu 2 megabayt. Sualın cavabı A bəndə olur. Gördünüz? Siz də bunu bu qaydada həll edə bilərdiniz. Nöqtə vur, nöqtə vur, bit bölək 8 bərabərdir həcm baytla həmişə ödəyən bir düsturdur. Bu düsturla bunu həll edə bilərdiniz. Bunu da yaddan çıxarmayın. İndi sizə bir dənə şey demək istəyirəm bununla bağlı. Bayaq dedim ha, burada sumuqdur deyə vurduq 32 bitə. Razıyam. Bəs bura yazsaydı RGB, bəs onda nəyə vurardıq? Bunu da yaddan çıxarmayın ki, RGB-də 3 rəng var. R, yəni red, qırmızı, C, yəni green, yaşıl, B, yəni blue, göy. 3 rəng olduğundan bu artıq olacaq 3 bayt. 3 baytımız da 24 bit deməkdir. Yəni RGB etsəydi, bayaqçı 32 yerinə yazardım 24, amma sumuq deyəndə yazmalıdır 32. Bunu da yaddan çıxarmayın. Yaxşı,
Əla. Əziz tələbələr, mən sizə bu sualların hamısını izah elədim. Sizlər də eyni qaydada hər gün belə suallardan işləmək istəyirsinizsə, bizim Telegram kanalımıza abunə olun. Bu videonun rəy bölməsində o kanalı linkini ömür əlavə eləyəcəm. Oradan kanalımıza abunə olun ki, hər gün səhər-səhər bu testləri işləyib, axşam da bu testlərin zanına baxa biləsiniz. İmtihana qədər hər gün YouTube kanalımızda belə testlərdən olacaq və bu testlərin zanına baxa biləcəksiniz. Yaxşı əziz tələbələr, bu izahlıq bu qədər olsun. Sağ olun, salamat qalın.